Bir aydan çox koronavirustan müalicə alan Bəhrəm Bağırzadə Instagram hesabında paylaşım edib. Oxu az xəbər verir ki, paylaşımında deyilir: "Hələlik nə bacardımsa şəklini çəkdim. Hamıya təşəkkürlər." Qeyd edək ki, əməkdar artist Bəhrəm Bağırzadənin vəziyyətinin kəskin pisləşməsi səbəbindən daha əvvəl koronavirus xəstəliyindən müalicə olunduğu xəstəxanadan iyunun 13-də Mərkəzi Kömürlük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Xəstənin ECMO cihazına qoşulmasına qərar verilib. İyulun 1-də Bəhrəm Bağırzadə ECMO cihazından ayrılıb. Xatırladaq ki, Bəhrəm Bağırzadənin müalicəsi 1-ci vitse-prezident Mehriban Əliyevanın nəzarətindədir.